Böyük Britaniyanın Pikiriz klubunun 33 səyyahdan ibarət heyətinin Qarabağ və Şərqi Zəngəzura səfəri Cəbrayıl şəhəri ilə davam etdi. Beynəlxalq səyyahlar Azərbaycan memarlığının gözəl nümunələrindən olan Xudafərin körpüsündə oldular. Xarici qonaqlara məlumat verildi ki, tarixən Azərbaycanın şimalı ilə cənubunu birləşdirən Xudafərin körpüsü İpək yolu üzərində tikildiyindən mühüm iqtisadi, eləcə də hərbi strateji əhəmiyyət daşıyıb. Yeah, we're coming towards the end of the trip now. It's been a very, very interesting trip. Bu Azərbaycana etdiyim ən maraqlı və yadda qalan səfərdir. Ölkənizdə xüsusilə Qarabağdakı inkişafı gördük və çox sevindik. İnsanlarınız çox qonaqpərvər və mehribandır. Bura çox tarixi bir yerdir. Azərbaycanla İran arasında münasibətlərin yaxşı olması çox vacibdir. Ümumiyyətlə, Azərbaycan bütün ölkələrlə isti və dost münasibəti saxlamağa çalışır və bu da çox gözəl haldır. Cəbrayıl şəhərindən sonra səyyahlar Füzulinin işğaldan azad edilmiş Horadiz kəndi ərazisində həyata keçirilən mina təmizləmə işləri ilə tanış oldular. Azərbaycan Mina Təmizləmə Agentliyinin nümayəndələri qonaqlara azad edilmiş ərazilərdə humanitar mina təmizləmə prosesi barədə məlumat verərək minalanmış ərazilərin xəritələrini göstərdilər. Daha sonra səyyahlara aşkarlanmış minalardan birinin zərərsizləşdirilməsi prosesi nümayiş etdirildi. I've been here for 3 days on a tour to Karabakh and it's very interesting. I learned 3 gündür ki Qarabağda səfərdəyəm və müharibə vaxtı bura dəymiş ziyan barədə çoxlu məlumat aldım. Bura çox gözəl və inkişafda olan bir ərazidir. Belə gözəl yerlərdə bir zamanlar döyüşlərin olması və hər yerin dağıdılmasını işləndə çox üzüldüm. Bu Qarabağa ikinci səfərimdir və bu dəfə artıq bir sıra yenidən qurma işlərinin sürətləndiyini gördüm. Qısa zaman ərzində çoxlu evlər tikilib. Bu sevindirici haldır. Bu işdə xüsusilə mina təmizləyənlər də rolu böyüdü. Mən onların sahələrdə necə çətin və təhlükəli şəraitdə işlədiklərini gördüm. Onların işi çox çətindir. Çox üzücüdür ki, bu cür gözəl ərazilər minalanıb və bunları təmizləyib bitirmək çox vaxt aparacaq. Söhbət milyonlarca minalanmış ərazidən gedir. Partlayışları görəndə insan dəhşətə gəlir ki, axı niyə müharibələr olur? Minalar vasitəsilə gözəl evlər dağılır. When I hear that there are approximately 1.5 million mines, well, that makes me sad because that will take such a long time to clear all. Qeyd edək ki, Pikiriz klubunun təşkil etdiyi səfər çərçivəsində 12 ölkədən, o cümlədən Amerika Birləşmiş Ştatları, Avstraliya, Belçika, Böyük Britaniya, İsrail və Niderlanddan 33 səyyah 3 gün ərzində Füzuli, Xocavənd, Şuşa, Xocalı, Ağdam, Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan və Cəbrayıla səfər etdilər. About it.